Azərbaycan əsir və girovların hamının hamıya prinsipi ilə dəyişdirilməsi məqsədilə yenidən beynəlxalq təşkilatlara müraciət edib. Bu dəfəki müraciətdə dəyişdiriləcək şəxslərin konkret adları da qeyd edilib. 2014-cü ildən girov götürülən Dilqəm Əsgərov və Şahbaz Quliyevin ölkəmizə qaytarılması yaxın vaxtlarda reallaşa bilər. Azərbaycan hökuməti bu məqsədlə beynəlxalq təşkilatlara müraciət ünvanlayıb. Hamının hamıya prinsipi ilə Ukrayna və Rusiyanın girovları dəyişdirməsi Azərbaycan və Ermənistanın da eyni addımı atması ehtimalını artırır. Eyni zamanda Azərbaycan beynəlxalq təşkilatlar vasitəsilə Ermənistana təzyiq edir ki, bu da tezliklə nəticə əldə ediləcəyinə ümid verir. İndi bu prinsipi biz rəsmən yenə də irəli sürdük. Ermənistandan cavab göstəririk. Əgər müzakirələr gedirsə, demək orada müəyyən fikirlər var ki, bəlkə o biz öz iki nəfərimizi Azərbaycanlı iki nəfərlə dəyişək. Çünki Paşinyana da təzyiq var. Həmin bizim əlimizdə olan iki girovun valideynləri Paşinyana təzyiq edir Ermənistan. Yolları bağlayırlar, təzyiq edirlər. Ona görə Paşinyan bu vəziyyətdən də çıxış yolu axtarmalıdır. Məsələ ATƏT-in zirvə toplantısında da müzakirə ediləcək. Gələn həftənin birinci günündən etibarən Polşanın paytaxtı Varşava şəhərində keçiriləcək ATƏT-in zirvə toplantısında bu məsələni bir daha gündəmə gətirəcəyik və ATƏT üzvü olan 57 ölkənin diplomatlarına, o cümlədən Ermənistan nümayəndələrinə rəsmi Bakının bu məsələdəki mövqeyini çatdıracağıq. İnanıram ki, Azərbaycanın uzun illərdir apardığı intensiv işlər nəticəsində və beynəlxalq təşkilatların da bu məsələyə verə biləcək töhfəsi nəticəsində rəsmi Yerevan nəhayət ki, əsir və girovların dəyişdirilməsi məsələsində razılığa gələcək. Bu günədək girovların qaytarılmasından boyun qaçıran Ermənistan rəhbərliyi isə beynəlxalq təşkilatların təzyiqləri nəticəsində məsələni müzakirə etməyə başlayıb. Ermənistan Xarici İşlər və Müdafiə Nazirləri də son açıqlamalarında Dilqəm Əsgərov və Şahbaz Quliyevin girovluqdan azad edilməsinin mümkünlüyünü bildirib. Araz Xan, Famil Acalov, ITV Xəbər.